Kənddən şəhərə yarmarkası artıq yenidən fəaliyyətə başlayıb və həftənin 3 günü 3 fərqli məkanda bizə xidmət göstərəcək. Hazırda Gənclik metro stansiyası yaxınlığında olan yarmarkadayıq və hazırda buradakı vəziyyətlə sizi tanış edəcəyik. Yaxşı olardı ki, elə Kənd Təsərrüfatı Nazirliyinin mətbuat katibi Vüqar Hüseynov bizə bu haqda ətraflı məlumat versin. Vüqar müəllim, xoş gördük sizi. Xoş gördük, Aslan. Elə istəyərdim ki, gəlin yarmarkanı gəzə-gəzə, siz bizə bir informasiyalar verəsiniz. Bildiyiniz kimi, pandemiyadan əvvəl bizim şəhərin müxtəlif nöqtələrində Ağrar Tədarükat Təchizat Asıq Səhmdar Cəmiyyətinin xəttindən yarmarkalar təşkil olundu və pandemiya əlaqədar kütləvi tədbirlər təxirə düşdüyünə görə bu təbii ki, bu yarmarkalarda təxirə salındı. Bu təxirə salınmada təbii iki səbəb var idi. Bir, fermerlərin hərəkətin təşkilinə bağlı məhdudiyyətlər var ki, Nazirlər Kabinetinin müvafiq qərarıyla bu proses normal şəkildə tənzimləndi. İkinci məqam təbii ki, sosial məsafənin qorunması, gigiyena qaydalarına riayət olması. Bununla bağlı təbii ki, müəyyən məhdudiyyətlər ölkə üzrə bütün tədbirlərə tətbiq olunan məhdudiyyətlər kimi bu tədbirlə də məhdudiyyət olmuşdu. Lakin artıq biz yeni formatda yarmarkanın fəaliyyətindən bağlı müəyyən təşkilatı işlər görmüşük. Gördüyünüz kimi sosial məsafə biz aqrar inkişaf könüllərimizi cəlb eləmişik. Yarmarkaya daxil olan vətəndaşların, alıcıların hərarəti ölçülür. Onlar müvafiq dezinfeksiya edici məhlullarla əllərini dezinfeksiya edirlər. Satıcıların xüsusilə hər kəs maskadadır, maskada olmasına fikir veririk. Ara məsafənin qorunmasına bizim könüllərimiz özünüz də görürsünüz, xüsusi olaraq fikir verirlər. Yəni tam şəkildə karantin rejiminin qaydalarına riayət olunmaqla belə bir yarmarkanın təşkilini mümkün saydıq. Və bildiyiniz kimi yeni il ərəfəsində, ötən ilin sonlarında təxminən 10 gün fəaliyyət göstərən bir yarmarkamız oldu. Həmin bu məkanda və digər siz qeyd etdiyiniz iki məkanda və təcrübə göstərdi ki, prosesi normal şəkildə təşkil etmək mümkündür. Bilirsiniz ki, qarşıdan Novruz bayramı gəlir və bu ərəfədə artıq önümüzdəki birinci çərşənbəmiz vardı, fevral ayının 23-də və bununla əlaqədar biz artıq bu yarmarkaları bərpa eləməklə bağlı müvafiq qurumlara müraciət edib razılıq aldıq və prosesi ənənəvi olaraq həmişəki kimi başladıq. Yəni, müvafiq elanlar yerləşdirildi, Ağrar Tədarük və Təchizat Asıq Səhmdar Cəmiyyətinin saytında fermerlər, buradakı fermerlər, hər kəs öz oradan qeydiyyatdan keçib müraciət edir ki, mənim məhsulum var və gəlmək istəyirəm. Yəni, bilirsiniz ki, həm də bu fermerlər üçün əslində yarmarka bizim üçün nə baxımdan əhəmiyyətlidir? Fermerlər üçün bu alternativ satış kanalıdır. Və bu satış kanalını, təbii ki, məhsullar marketlərdə də satılır, bazarlarda da satılır. Amma fermerlərin hamısı öz məhsulunu gəlib o platformalarda reallaşdıra bilmirlər. Niyə? Çünki bir də nəqliyyat məsələsi vardır. Rayondan maşınla gətirmək lazımdır, burada yerləşmək lazımdır və s. Bütün bu amilləri nəzərə alaraq biz nəticə etibarilə logistik dəstək göstərərək fermerlərimizi öz məhsullarını yarmarkaya çıxarmasına şərait yaradırıq. Yekun etibarilə yarmarkamız fəaliyyətə başlayır. Artıq həftə sonları 3 gün yarmarkamız olacaq və cümə, şənbə və bazar günləri. Əvvəlki təcrübəmizdə yalnız şənbə və bazar günləri olurdu və biz artıq bu dəfə nəzərə aldıq ki, həftə sonları ictimai nəqliyyat karantin qaydalarına görə işləmir və bu baxımdan bir gündə əlavə etdik ki, cümə günündən başlasın, 5-ci gündən başlasın və nəticə itibarilə insanların həm alıcılar üçün bir müəyyən şərait yaradılsın ki, imkanlar olsun ki, gəlib şənbə bazar uzaq yerlərdən ictimai nəqliyyat olmadığı halda gələ bilməyən vətəndaşlar cümə günü gəlsinlər. Həm də ənənəvi olaraq günü artırdıq ki, fermerlərimiz daha çox məhsullarını realizə edə bilsinlər. Özümüz müşahidələr aparırıq gündə. Qiymətlərlə bağlı mən xüsusi qeyd etmək istəyirəm ki, yarmarkalarımızda qiymətlər bazarlardan, supermarketlərdən xeyli ucuzdur. Niyə ucuzdur, Aybəniz xanım? Ona görə ki, bəyək qeyd etdiyim kimi, fermerlərdən burada heç bir göstərilən xidmətə görə pul alınmır. Yəni, piştaxtalardır, tərəzilərdir, bunların hamısı pulsuz verilir. Fermerin məhsulunu gətirməsinə logistik dəstək göstərilir və nəticə itibarilə bütün bu xidmətlər digər yerlərdə məhsulun maya dəyərinə oturduğuna görə qiymətə tədbiq təsir göstər. Amma burada o xəstələr olmadığına görə təbii olaraq qiymətlər ucuzlaşır və daha çox məhsul sata bilirlər. Fermerdə təbii ki, bura məhsul çıxaran fermerin birinci marağı daha çox məhsul satmaqdır. Və o baxımdan özünüz də müşahidə edə bilərsiniz ki, təxminən tutaq ki,
qiymətləri baxa bilərsiniz. Yəni fermerlərin özlərinə yaxınlaşaq. Problem necə? Buyurun, danışaq. Salam, hər vaxtınız xeyir. Salam, mələkim, hər vaxtınız. Adınız necə oldu? Asif, Aliyev Asif. Asif, mən vardan gəlmişsiniz? Daşəsəndən. Aha, nə satırsınız, nə? Almalar gətirmişik, kartof, soğan, nə bilim, göyərti gətirmişik. Qiymətlər necə bəli? Sağ olsunlar, yaxşıdır, qiymətlər yaxşı, ucuzdur. Nə eləyir alıcımı? Bəli, bəli, çox sağ olsunlar, Allah razı olsun. Köməkli yerlər gəlirik, malımızı satırıq. Hər şeylə təmin edirlər, tərəzi ilə, stolla, əlcə ilə, hər şeylə təmin edirlər. Çox sağ olsunlar. Var mı ümumiyyətlə müştəri? Var, var, çox sağ olsunlar. Müştərilər çoxdur, gəlirlər. Bazar olsun sizə, uğurlar. Çox sağ olun. Bəlkə, bazarda gəlirəm. Burada bir də, bilirsiniz ki, bizim fermerlərə əsas müraciətlərimizdən biri öz məhsullarını markalaşdırması, brendləşdirməsi, bu da təbii ki, qablaşdırma prosesindən gedir və bu dəfəki yarmarkaya öz məhsullarını qablaşdırılmış şəkildə çıxaran fermerlərimizdə vardı. İndi baxa bilərsiniz, pendirdir, camış pendirdir, keç pendirdir, baldır, digər arıçılıq məhsullarıdır. Artıq qablaşdırılmış şəkildə, yəni açıq şəkildə yox. Yəni mərhələ-mərhələ artıq fermerin də təfəkküründə bir dəyişiklik olur. Qablaşdırma, markalaşdırma, brendləşdirmə mərhələ-mərhələ gedəcək. Bir nümunəsi də bizim fermer yoldaşımızdır. Hə, buyurun. Adınız necə oldu? Həsən Qahirli, Çobanaz əməkdaşıyam. Çobanaz nə edir? Çobanaz təbii, tam keyfiyyətli kənd məhsulatçılığını təşkil edir. Beləliklə, burada əsas məqsəd tam təbii kənd məhsullarının, uzqar kəndlərdə, rayonlarda istehsal olunan məhsulların ailə fermerlərindən alınması, onların Bakı ərazisində öz alıcısına çatdırılmasıdır. Beləliklə, həmin məhsullar həmin kəndlərdən alınır, ailə fermerlərindən alınır, qablaşdırılır və burada alıcılara çatdırılır. Xüsusilə də Kənd Təsərrüfatı Nazirliyinə təşəkkür edirik ki, bizim üçün belə bir şərait yaradıb. Çobanımızın əsas məqsədi gələcəkdə bu sahə üzrə markalaşmaqdır, tam təbii məhsulların satışı üzrə. Bəli, Çobanaz Instagram səhifəsi mövcuddur, oradan da sifariş verə bilərlər. Qiymətlər necədir? Qiymətlər burada xüsusi yarmarka üçün özümüz endirimlər eləmişik. Öz izləyicilərimiz və yaxud da digər şəxsdə izləyicilər gəlib burada xüsusi endirimlərdən istifadə edə bilərlər. Haradan gəlmişsiniz? İsmaili rayonundan. Aha, bəli. Müştəriniz var mı? Aha, bəli. Birinci dəfədir qatılırsınız yarmarkaya? İkinci gündür bugün artıq. Bundan əvvəlki yarmarkalarda olmuşsunuz işte. Yox, birinci dəfədir, işdir, bəli. Pazar olsun, uğur olsun. Sağ olun. Siz sağ olun. Aybəniz xanım, gördünüz kimi yarmarka davam edir. Sabah, bugün şənbə günüdür, sabah bazar günü yenə yarmarkamız davam edəcək. Və nəticə itibarilə vətəndaşları müraciət edərək gəlib yarmarkadan alıcılıq qabiliyyətlərini uyğun olaraq istənilən məhsul ala bilərlər. Qiymətlər məsələsi ilə bağlı artıq girişdə, özünüz də gördünüz, girişdə qiymətlər elektron lövhə vurulubdur. Orada bütün qiymətlər yazılıb və məhsulun təbii ki, keyfiyyətindən asılı olaraq hər cür qiymətə vardır. Amma oradakı qiymətlərlə də baxanda görə bilərsiniz ki, qiymətlər kifayət qədər ucuzdur və bizim deməyimizdən asılı olmayaraq alıcılıq qabiliyyətinin yüksək olması vətəndaşlarda və fermerlərin satış həcminin böyük olması göstərir ki, yarmarkaya maraq çoxdur və həftə sonu bu yarmarkalardan təşkil etməklə həm vətəndaşlarımıza xidmət etmiş olduq, həm də fermerlərimizə öz məhsullarını satmaq üçün əlavə imkanlar yaratmış olduq. Hələ kim bir müddəti yoxdur, hələ davam edəcək yarmarka. Bazar günü axşam saat 8-də yekunlaşacaq, bir də növbəti həftənin cümə günündən bazar gününə qədər 3 gün davam edəcək. Hər həftə sonu bəli davam edəcək. Bir də istəyirəm qeyd edək ki, hansı ərazilərdədir? Hazırda Kəslik metro stansiyasının çıxışında, Nərmanov rayonunda Kəslik metro stansiyasının çıxışında qurulan yarmarkadayıq. Bundan başqa bizim Binəqədi rayonu ərazisində İnqilab Kino Teatrının yaxınlığında bir yarmarkamız fəaliyyət göstərir və Abşeron rayonunda Xırdalan şəhərində, Xırdalanın mərkəzində Heydər Əliyev prospektində bir yarmarkamız fəaliyyət göstərir. Hələlik 3 məntəqədə fəaliyyət göstəririk. Növbəti dövrlərdə müraciətlərdən, bazarın öyrənilməsindən asılı olaraq, tələbatdan asılı olaraq digər ərazilərdə də ola bilsin ki, yarmarkalar açılsın. Siz özünüz eviniz üçün hardan bazarlıq edirsiniz bu qarmaq? Mən özüm üçün, yəni o iş qrafikindən asılıdır, adətən axşam vaxtına düşür, adətən belə deyək, ara satıcılar vardı, marketlərdən imkan olanda, amma yarmark olanda xüsusilə yarmarkadan özüm ev üçün bazarlıq edirəm. Çünki həm məhsullar keyfiyyətlidir, orqanik məhsullar burada çoxdur, təbii ki, qiymət burada kifayət qədər münasibdir. Həm də elə məhsullar yarmarkaya çıxarılır ki, əslində alıcıları cəlb edən məqamlardan biri budur. Bunu digər yerlərdə tapmaq mümkündür. Bəyək indi Çoban az
saytından olan əməkdaşımız gətirmiş, rayondan gətirilmiş ağartı məhsullarıdır. Xüsusilə bunu keyfiyyətlisini və təzə keyfiyyətli qablaşdırmış şəkildə digər yerlərdə tapmaq bir çətindir və dad xüsusiyyətlərini xüsus qeyd etməsi. Bu baxımdan yarmarkalar olduqca təbii ki biz də evə də yarmarkalardan bazarlıq edirik. Uğur olsun sizə, təşəkkür edirəm, çox sağ olun. Qeyd edim ki, müsahibim, həm söhbətim Kənd Təsərrüfatı Nazirliyinin mətbuat katibi Vüqar Hüseynovuydu. Hazırda Gənclik metro stansiyası yaxınlığında yerləşən kənddən şəhərə yarmarkasındayıq. Yarmarkalar haqqında ətraflı məlumat verdik. Növbəti buraxılışlarda daha ətraflı informasiyalar verəcəyik sizə. Odur ki, izləmədə qalın.